bir kimsənin, bir müsəlmanın, bir müminin içki içdiyi halda evlidirsə, həyat yoldaşına dediyi kəlmə belə onun kəbininə zərər gətirir, ailəsinə zərər gətirir. Sonra da dönüb soruşurlar ilahiyyatçılardan, imamlardan, mən gül kimi evlad böyütdüm, amma bu evlada nə oldu? Ata-ana qatili oldu, ata-anasına asi oldu. Halbuki düşünmür ki, ailənin təməlini qoyarkən, bir binanı tikərkən necə təməl sağlamdırsa, bina da sağlamdır. Evliliyi qurarkən də evliliyin təməli sağlamdırsa, halallıq üzərinə qurulursa, ailə də sağlamdır. Evet. Mən namaz qılmaqla tamam, hər şeyimi tamamladım, xeyr. İslamı yaşamaq, imanı kamilləşdirmək sadəcə namaz deyildir. Qıldığımız namazı həyatımızda tətbiq edəcəyik. Tutduğumuz orucu həyatımızda tətbiq edəcəyik. Danışdığımızı, Qurandan oxuduqlarımızı, Rəsulullahın həyatından oxuduqlarımızı həyatımızda tətbiq edəcəyik. Tətbiq edərsək, o zaman Allaha tam bir şəkildə iman etmiş olur. Bismillahirrahmanirrahim. Salam, əziz və hörmətli izləyicilər. Yenə də sizi xoş gördük. Mənəvi dərs proqramından salamlayırıq sizi. Maraqlı bir mövzu ətrafında söhbətimiz olacaq. Allahdan uzaq düşmənin zərərləri, ziyanları. Bu haqda bizimlə danışmaq üçün qonağımız, həm söhbətimiz Qafqaz Müsəlmanlar İdarəsinin Qazılar Şurasının üzvü, Şəhidlər Məscidinin imamı Mirzahid Qəmbərov dəvət etmişik. Əziz alimi, xoş gəlmişsiniz, salamlayırıq sizi. Əuzu billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim. Əvvəla hər birinizə təşəkkür edirəm, xüsusən bu proqramı hazırlayanlardan, bilinən və bilinməyən tərəflərdən də Allah hamısından, hər kəsdən razı olsun, xüsusən də dinləyicilərimizdən də Allah razı olsun. Əslində, mövzu çox geniş bir mövzudur. Çox, bəli. Çünki Allahdan üz döndərmək və üz döndərənlərin qarşılaşdığı zərərlərdən, sırf bundan əgər bugünkü gündə danışası olsaq, gərək Qur'an-ı Kerimi açıb Allah Cəllə Cəlaluhun qəzəbindən, cəhənnəm əzabından, cəhənnəmin ən yüngül əzabının nədən ibarət olduğundan, bəzilərini onsuz da zikr edəcəyik. Bunların tamamını nəzərə alıb danışmamız lazım, buna da vaxtımız çatmaz. Bundan əlavə də sırf bunun üzərində danışdığımız zaman dinləyicilər o yaxşı ilə pis arasında, o fəlakətin nə dərəcədə acınacaqlı olduğunun fərqini hiss etmələri biraz az hiss etmiş olarlar. Amma biz olumludan inşallah danışaq ki, bunun əksi olarsa, olumsuz bir vəziyyət olarsa, biz bu Allah Cəllə Cəlaluhun Qur'anın və Rəsulullahın yolundan deyil də Allahdan və Rəsulundan üz döndərdiyimiz zaman bu əksi bizə nəyə baha başa gələcək deyə bundan danışsaq daha gözəl, faydalı olacağından düşünürəm. Həm də izləyici, bəzən olur da bəzi insanlar, bəzi müsəlmanlar bu işlərin sanki bir savab, yəni Allaha tərəf dönməyin, yəni ibadət etməyin və s. bu işlərin, yəni dinə üz gətirməyin, Allaha üz gətirməyin sanki bir savab iş olduğunu düşünənlər var. Yəni təəssüf olsun ki, sıradan bir savabdır. Yəni mən Allah yolunu tuturam, savab iş görürəm, amma nələr var burada? Allahdan uzaq düşməyin nə qədər bəlaları var, ziyanları var, təbii ki, buna da toxunarsınız. Həqiqətən də çox önəmli bir məsələdir bu mövzunu danışmaq. Ümumiyyətlə, dünya həyatında biz yaşadığımız müddətcə Allah Cəllə Cəlaluhu da Qur'an-ı Kerimdə həm Bəqərə surəsində və digər ayələrdə də xanımların, övladları, sərvətlərin dünya həyatında bizlər üçün bir imtihan olduğunun açıq şahidi olur. Bundan əlavə olaraq da zaman-zaman biz həyatımızı yaşadığımız zaman bu kimi sıxıntılar, bu, ictimai sıxıntı ola bilər, fərdi sıxıntı ola bilər, ailə daxili sıxıntılar ola bilər, iqtisadi sıxıntılar və ya böhranlar ola bilər. Zaman-zaman özümüzü bir mənəvi çuxura düşmüş hiss edirik. Hətta bəzən elə hal olur ki, insan həyatında müəyyən hadisələrlə qarşılaşdığı zaman başına müəyyən fəlakətlər gəldiyində mənəvi cəhətdən böyük bir çuxurun içərisinə, bir mənəvi boşluğa düşmüş olur. Baxın, bir insan Allah Cəllə Cəlaluhu-yə imanı tam olduqdan sonra, Rəsuluna bağlılığı tam olduqdan sonra, əsabına, əhl-i beytinə, tabiinə sevgisi tam olduqdan sonra
bu mənəvi düşdüyü çuxurdan qısa bir zamanda toparlanıb daha rahat bir şəkildə çıxması mümkündür. Nədən dolayı? Çünki iman əhli olan bir kimsədə bir ümid vardır. Ən azından dua edərəm, çaba göstərərəm, çalışaram, Rəbbim mənə dəstək olar, yardımcı olar. Və heç bir zaman yorulsa belə, son ana qədər mücadiləsinə davam edər və o çuxurdan düşdüyündən daha rahat bir şəkildə çıxması mümkündür. Bir də, məlim, düşünəlim, Allahdan üz çevirmiş birisi, Rəsulundan üz çevirmiş birisi, dindən üz çevirmiş birisi. Belə bir həyat sıxıntısı ilə qarşı-qarşıya gəldiyi zaman bir istirsə girərsə, bir o mənəvi çuxura, o boşluğa düşdüyü zaman sıxıntısından özü-özünü yeyib bitirəcək. O çuxurdan özünü çıxartmasında belə acizlik göstərir. Nədən dolayı? Çünki Allahdan üz çevirib, Rəsulundan üz çevirib, dünyada etibar elədiyi hər hansısa bir kimsəsi yoxdur. Ümitsizliyə qapılır və belə vəziyyət meydana gəlirsə, ən çox insanların bugünkü gündə xüsusən də saylar gündən günə çoxaldığı kimi xəbərlərdə və digər informasiya vasitələri ilə öyrənirik ki, intihara baş vurur. Ya özünə zərər verir, ya qarşısındakından o hayfı çıxarmaq üçün, başqasının hayfını digərindən, özündən daha zəifdən çıxara bilmək üçün ya öldürür, ya da ölür. Bu da əlbəttə ki, dinimizdə böyük bir haramdır. Amma nə zaman tövbə edib iman edərsə, qurtuluşu mümkündür. Bu, eyni ilə dünya həyatında bir misal versək, Çin alimlərinin və yaxud da dünya alimlərinin bir canlı üzərində bir deneyimindən bəhs edə bilərik. Bir dörd künüclü bir qaba su qoyulur, bir canlı buraxılır oraya, o canlının üzərinə çıxıb yuvarlanmağını sabitləyən bir nəstə qoyurlar və o canlı 15 dəqiqə mücadilə edir ki, suda boğulmasın, oradan çıxsın. 15-ci dəqiqədə artıq çıxa bilmədiyinin fərqinə vardıqdan sonra özü-özünü öldürməyə məhkum. Ümitsizliyə qapılan kimi? Bəli. Bəli. Amma ikinci deneydə nə edirlər? İkinci deneydə 14 dəqiqə ilə 13 dəqiqə arasında mücadilə edir və bir balaca bir dəstək verirlər, oradan həmən çıxır. Təkrar eyni qaba qoyurlar, bu dəfə mücadiləsi 15 deyil də 28 dəqiqə davam edir. Üçüncü bir deneydə edirlər, bu artıq bir 15 dəqiqə daha əlavə edir. Bu da nə deməkdir? Bu da dünya həyatında bizlərə bir örnəkdir ki, hələ Allahı və Rəsulünü inkar edən biriləri üçün bu misalı versək, bu bir örnəkdir ki, Allaha bağlılığı olan bir kimsənin əsla ümitsizliyə qapılma bir lüksü yoxdur. Hər zaman o çətinlikdən, o problemdən qalxması mümkündür. Çünki nədən dolayı? Allah Cəllə Cəlali insanı yaradarkən ona ruh üfürüyüb. Ruhun da qidası vardır. Ruhun da qidası təkcə ibadətdir. Bir kimsə ibadət etdiyi müddətcə, Allaha zikir etdiyi müddətcə ruhu qidalanır. Ruhu qidalandıqca mənəviyyatı çoxalır, mənəviyyatı yüksəlincə imanı sağlamlaşır. İmanı sağlamlaşarsa, bu kimi insan dünyada müxtəlif imtihanlara tabi tutula bilər və imanı puxtalaşınca əsla usanmaz, məğlub olmaz və yoluna davam edər. Əlbəttə ki, mənəvi cəhətdən bir insan artıq imanını kamilləşdirdikdən sonra, necə ki, bayaq söhbətimizin əvvəlində də buyurduq, deydiyimiz kimi, insanoğlu dünya həyatında imtihanlara tabi tutulur. Və belə bir insanın qabağına əlbəttə ki, bu mütləqdir ki, şeytanın hilələri meydana gələcəkdir və yaxud da tələləri ortaya çıxacaqdır. Və imanı puxtələşmiş, kamilləşmiş, mənəviyyatı doymuş olan bir insan dünya həyatında rahat bir şəkildə şeytanın ona qurduğu tuzaqlara, o tələlərə rahat bir şəkildə qalibiyyət əldə edəcəkdir və əsla Allahın haramına yaxınlaşmayıb Allahdan üz çevirməyəcəkdir. Və bu zamanda nə olur? Allah Cəllə Cəlalinin Müminin surəsində, Bəqərə surəsində və Araf surəsində və digər surələrdə də buyurduğu kimi həm bu dünyada, həm ahirətdə gözəlliklərə nail olacaq. Bu gözəlliklər də nədir? Cənnətdir, altından çaylar axan, orada müxtəlif neymətlər olan. Düşünün, bugünkü gündə dünyanın ən gözəl bir yerinə getdiyimiz zaman, sadəcə bir misalı verin, dənizlə meşə və dağın birləşdiyi bir mənzərəni insan gözünün önünə gətirdiyi zaman bu gözəlliklərə heyran olur. Bəli. Amma Allah Cəllə Cəlali Qur'an-ı Kerimdə bizə qiyamət günündə
bundan qat-qat daha gözəl cənnətlər və gözəlliklər vəd edir. Baxın, hani Qur'an-ı Kerimdə ayə var, Vəttəqullah, Allahdan qorxun. Əslində, ayət-i kərimə, yəni bir insana zərər verici bir şeydən qorxmaq mənası orada ifadə edilmir. Hani Qur'an-ı Kerimdə müminin sürəsini sadaladığımız zaman 12-ci ayətə qədər xüsusiyyətlər sadalandıqdan sonra sonunda nə buyurur Allah Cəllə Cəlaluhu? Kimlər bunların tamamına riayət edərsə, qiyamət günündə onlar üçün ədin cənnətləri vardır, o gözəlliklər vardır. İşte o gözəlliklərdən üz çevirib döndərdiyiniz o gündən Allaha sığının, çəkinin. O pisliklərdən çəkinin. Amma əksi olarsa, Allah Cəllə Cəlaluhu-dən üz çevirirlərsə, düşünün, o gözəllikləri tərk edən bir insan nələrlə qarşılaşır. Məsələ, buna Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Efendimizdən bir hədislə nümunə vermək istəyirəm. Əshab-ı kiram soruşur, ya Rasulallah, qiyamətin ən yüngül əzabı nədən ibarətdir, ya Rasulallah? Burada iki rivayət vardır. Bir rivayətdə keçir ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurur ki, qiyamətin ən yüngül əzabı bir insanın iki ayağının altına istilik verici bir şeyin qoyulması şəklində də rivayət keçir. İkinci rivayətdə istilik verici bir şey ayaqlarına geyindirilib, beynin qaynaması mislindədir cəhənnəmin ən yüngül əzabı. İndi düşünək, əgər qiyamət günündə cəhənnəmin ən yüngül əzabı bundan ibarətdirsə, ayaqdan istilik verici bir şeyin olub da, beynin qaynaması mislindədirsə, daha ağırı hansı səviyyədə olacaq? Ona görə Allah Cəllə Cəlalu, yəni kim əgər bu düşüncədədirsə, yəni bizi izləyənlər içərisində də, kim əgər mən namaz qılmaqla tamam, hər şeyimi tamamladım, xeyr. İslamı yaşamaq, imanı kamilləşdirmək sadəcə namaz deyildir. Qıldığımız namazı həyatımızda tətbiq edəcəyik. Tutduğumuz orucu həyatımızda tətbiq edəcəyik. Danışdığımızı, Qurandan oxuduqlarımızı, Rəsulullahın həyatından oxuduqlarımızı həyatımızda tətbiq edəcəyik. Tətbiq edərsək, o zaman Allaha tam bir şəkildə iman etmiş olur. Amma tətbiq etməyib, sadəcə onları icra edib, həyatımızda tətbiq etməzsək, bu da əlbəttə ki, şirkin müəyyən növləri vardır ki, bu da münafiqliyə qədər gedir. Çünki münafiqlik nə deməkdir? Çünki Qur'an-ı Kerimdə bununla alaqalı da ayələr vardır. Müminin halı bəllidir, kafirin halı bəllidir. Amma Qur'anda vəziyyəti ən ağır olanlar kimlərdir? Münafiqlər, iki üzlülər. Çünki hədislərdə də necə keçir? Qiyamət günü insanlar üç topluluğa ayrılacaq. Kimisi əməl dəftərləri sağdan verilənlər olacaq. Bunlar cənnətlə müjdələnənlər, o gözəlliyi dünya həyatındaykən əldə edənlərdir. Kimiləri də vardır ki, onların əməl dəftərləri solundan veriləcəkdir. Bunlar kimlərdir? Allah cəlləcəyi dünyadaykən inkar edənlər. Bunların da halı bəllidir. Amma halı ən acınacaqlı olan üçüncü qrup vardır. Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurur ki, onların əməl dəftərləri kürəklərindən mələklər onları yaracaq, sinələrini yaradacaq, sadır deyə keçər hədisdə. Sadırları yarılacaq, o acına çəkə-çəkə əməl dəftəri ona veriləcək, amma ölməyəcək. Yenidən canlanacaq, yenidən eynisi yaşadılacaq. Bunlar kimlərdir? Allahı və Rəsulünü tanıdığı halda Allahdan və Rəsulundan üz çevirənlər. İslamı ən böyük zərbəni də Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Efendimizin zamanındadır və ondan sonra da həmən bunlara da digər bir terimlə münafiqlər, iki üzlülər deyilir. Ona görə bu kimi insanlardan da, bu kimi hətta bəzən dualarda qeyd edirik, Ya Rəbbi, bizləri, bütün ümməti Muhammədi şeytan və şeytanlaşmış olan insanların şərrindən mühafizə. Düşünün, Allah Rəsulü s.ə.v. Efendimiz əshab-ı kiramın zamanında Qur'an-ı Kerim Cəbrail ə.s. vasitəsilə Peyğəmbərimizə nazil olduğu bir dönəmdə Allah Rəsulünün ən çox etdiyi dualardan biri nə idi? Ya Rəbbi, bir göz qırpımında belə nəfsimlə baş-başa qalmaqdan ancaq və ancaq sənə sığınıram, deyə buyurur. Allah Rəsulü səhv etdi. Bu yüzdən də bunlara nə qədər riayət etsək, əlbəttə ki, inşallah faydamız olacaq. Təsəvvür edin, çox gözəl bəyan etdiniz. Təsəvvür edin, insan ya Allahı tərəfdir, yəni, məsələn də iman gətirir, filan. Amma bir insan da var ki, məsələn, Allahdan üz çevirib, adı bəllidir, adı məlumdur. Bir də var ki,
özünü Allaha tərəf göstərə, özünü dindar kimi qələmə verə. Siz söz açdığınız münafiqlər, hətta surə var adlarına. Münafiqin surəsi var onda. Yəni, həqiqətən də, ya bu, yan, bu yanda ol, ya o yanda ol da. Yəni, sən ayə var, gözəl ayədə bəyan edir, deyir ki, şeytanla olanda deyir, sən mənə fikir vermə də. İndi ayə təqribən belə deyil. Yəni mən öz dilimlə deyirəm də, öz ifadəmlə deyirəm. Mənə fikir vermə. Mən sənlənəm. Onların yanında özümü elə göstərirəm, amma mən sənlənəm. Şeytan şeytana deyir. Yəni münafiqin nümunəsi dəhşətdir bunlar. Allah Rəsulü sallallahu əleyhi və səlləm bilirsiniz də, Qurani-Kərim Cəbrail əleyhissalam vasitəsilə peyğəmbərimizə ayə-ayə, surə-surə nazil olduğu müddətcə Allah Rəsulü s.ə.v. həmən o kafir bellələrində iman etməyən, Allahı inkar edənlərə təkallahlıq inancını təbliğ etməyə başlayır. Və həmən Allah Rəsulü s.ə.v.in ətrafında onunla zarafat edənlər, onu lağlığaya qoyanlar deyirlər ki, ya Muhammed, biz sənə iman edərik, Allaha iman edirik, amma tək bir şərtimiz vardır. Nədir o şərt? Bizə bir kimsənin edə bilmədiyi bir kəramət göstər, möcüzə göstər bizə. Allah Rəsulü s.ə.v. də dua edincə və onların həmən o istədiyi gözlərin önündə Allah Cəllə Cəlalın izni ilə o möcüzələr baş verildiyi zaman adların sadalamağa ehtiyacı yoxdur. Müxtəlif möcüzələr olur. Müxtəlif möcüzələr vardır ki, və nə inirlər? Bu möcüzədən sonra deyirlər ki, Muhammed bizə sehir göstərdi, sehr etdi. Vəziyyət belə olunca Allah Rəsulü s.ə.v.i o qədər sıxılır ki, Allah Rəsulü s.ə.v. hətta Furqan surəsinin 30 və 31-ci ayəsində Allah Rəsulü Rəbbinə şikayət edir bunlarla alaqa. Nə buyurur? Buyurur ki, Rəbbim, şübhəsiz qövmüm bu Qur'anı ehmal edib tərk etdilər, deyir. Və 31-ci ayədə deyir ki, ey Rəsulüm, biz hər peyğəmbər üçün günahkarlardan bir düşmən etdik. Doğru yolu göstərən rəhbər və yardımçı kimi Rəbbin sənə yetər. Baxın, ayədə verilən bir mesaj vardır. Allah Cəllə Cəllə nə buyurur? Yəni, təbliğinə davam et, Rəbbin sənə yetər. Düşünün, əgər digər bir insanı düşün, əgər Allaha inanmırsa, güvəndiyi bir kimsə yoxdursa, həyat deyilən bir varlıqla necə mücadilə edə bilər? O çuxurdan çıxması mümkün mü? Əsla mümkün deyil. Hətta bununla əlaqəli Ən'am surəsinin 6-cı ayəsi vardır. Hətta bu Ən'am surəsinin 6-cı ayəsini təsdiqləyən dünya həyatında Allah Cəllə Cəlalı bizə misal, Qurtubi təfsirində bizə misal verilir. Məsələn, Həzrəti Adəmin qarşısına iblisin çıxma hadisəsi. Və yaxud da Həzrəti İbrahimin qarşısına Nəmrudun çıxması və ya Həzrəti Musa əleyhissalamın qarşısına Fironun və Qarunun çıxma hadisələri. Onlar Allahı inkar etdilər. Hər şeyin özlərinin əlində olduğunu, bir qüdrət sahibi olduqlarını zənn etdilər. Yaxşı, sonucları necə oldu? Bu mövzuna danışacaq, amma vaxtımız çatmaz. Yəni, Fironun, Musanın dövründə olduğu Musa aleyhissalama qarşı hərəkəti və bugünkü gündə hətta dəniz yarılır, oradan keçmək istəyir, Musa aleyhissalamı yaxalamaq istəyir. Bir anda dəniz üzərinə gəlir. O anda səcdəyə qapanır. Bugünkü gündə də Dünya Muzeyində eyni ilə o bədən sekleti səcdə halında elə də durur, səhv eləmirəmsə İngiltərədə olması lazım, səhv xatırlamıramsa. Və bugünkü gündə də insanlar gedir, baxır, amma o iman qəbul mu? O tövbə qəbul mu? Əsla, artıq ölümün gəldiyi andır. Yəni, dünya həyatında bunları biz misal verə bilərik. Hətta bununla əlaqəli olaraq, Allah Rəsulü s.ə.v.imizə Ənəs bin Malik radiyallahu anh, Allah Rəsulünə bununla əlaqəli sual verir. Ya Rəsulallah, biz sənə və gətirdiyin kitaba iman etdik, ya Rəsulallah. Bizdən dolayı yenə bir çəkinmən varmı, bir qorxun varmı? Allah Rəsulü s.ə.v. buyurur, əlbəttə ki, ya Ənəs, ümmətimdən dolayı yenə də qorxuram. Ya Rəsulallah, biz sənə və kitaba, Qurana iman etdik, nədən qorxursan? Allah Rəsulü s.ə.v. buyurur ki, çünki insan qəlbi bir quşun lələyinə bənziyir, deyə buyurur. Başqa bir təfsirlərdə Allah Cəllə iki barmağı arasında çevrilə bilər deyə misalı da vardır. Yəni, bir sıxıntı ilə qarşılaşarlarsa, birdən qəlbləri Allah qorusun, İslam üzərinə deyil də, İslamın əksinə çövrülər.
Bu şəkildə Allah Rəsulü sallallahu əleyhi buyurur. Hələ öz dönəmində əshab-ı kiram sual verir. Sənə və kitaba iman etdik ya Rəsul. Bunu dediyi halda ona görə də Allah Rəsulü sallallahu əleyhi ən çox etdiyi dualardan biri də ya Rəbbi bizləri qəlbimizi çevirmə ya Rəbbi. Qəlbimizi dini cəlil İslam üzrə sabit et deyə ən çox etdiyi dualardan birisidir Allah Rəsulü sallallahu əleyhi və səlləm. Bir əshab-ı kiram, bir Allah Rəsulü o imanın o kamil bir nöqtəsinə çatdığı halda, imanın o mükəmməlliyinə şahid olduqdan sonra, onu yaşadıqdan sonra əgər bu şəkildə nəfsindən Allaha sığındığından dolayı bir göz qırpımında o saniyə də demək deyil, saniyədin hətta yarısının yarısı deməkdir. Bir sahaba bu şəkildə ehtiyat edirsə, bir də qaldı ki, bugünkü gündə Allaha inanırıq deyib də namazı tərk edənlər, Allaha inanırıq deyib də bugünkü gündə faizə girənlər, Allaha inanırıq deyib də Allah qorusun içkiyə davam edənlər. Çünki Allah Rəsulü sallallahu əleyhi və səlləm başqa bir hədisində nə buyurur? Pisliklərin anası içkidir deyə buyurur. İçkidən uzaq durmaq lazım. Hətta bir kimsənin, bir müsəlmanın, bir müminin içki içdiyi halda evlidirsə, həyat yoldaşına dediyi kəlmə belə onun kəbininə zərər gətirir, ailəsinə zərər gətirir. Sonra da dönüb soruşurlar ilahiyyatçılardan, imamlardan, mən gül kimi evlad böyütdüm, amma bu evlada nə oldu? Ata-ana qatili oldu, ata-anasına asi oldu. Halbuki düşünmür ki, ailənin təməlini qoyarkən, bir binanı tikərkən necə təməl sağlamdırsa, bina da sağlamdır. Evliliyi qurarkən də evliliyin təməli sağlamdırsa, halallıq üzərinə qurulursa, ailə də sağlamdır. Bu da nəyə bənzir? Yenə də eyni mövzuya dönülür. İbadət edib Allaha inanmaq, Rəsulunun yolundan getmək və eyni zamanda boğazdan da halal loxmanın keçməsi. Əgər haram loxma keçərsə, namaz olmaz. Namaz olmazsa, dua olmaz. Dua olmazsa, ibadət olmaz. İbadət olmazsa, dəstnamaz olmaz. Dəstnamaz olmazsa, edilən ibadətlər, edilən duanın bir təsiri olmaz. Sonra da soruşurlar ki, dua edirəm, amma yenə də sıxıntılar içərisində. Bu yüzdən də baxın, bu qədər gözəlliklər var ikən, bu qədər nemətlər var ikən, bu nemətlərdən üz çevirib, geriyə dönülürsə, Allah qorusun. Çünki hətta bununla əlaqəli qiyama bəzən insanlar sual verirlər ilahiyyatçılara. Biz Allahı bilirik, İslamı bilirik, halalı haramı bilirik, amma şeytan bizi aldatdı. Qiyamət günündə də belə deyənlərə şeytan aleyhillənəyə Allah Cəllə Cəlalə izin verər də cəhənnəmdə alovdan olan bir minbərə çıxardacaq, orada onlara xütbə verəcək. Ey insanlar, məni qınadınız, Allah Cəllə Cəlaluhu da məni cəhənnəmlə necə əzablandırdısa, buyurun əsabım mənimlə bərabər cəhənnəmə doğru irəliyə. O zaman deyəcək, nə olacaq? Bir səbəb yox orada. Bu yüzdən də qiyamət günündə, bugün qiyamətdə, ahirətdə hazırlıq bu dünyadan keçər. Bu dünyadaykən Allaha bağlılığımız sağlam olarsa, Rəsuluna bağlığımız sağlam olarsa, bu dünyadaykən cənnətdə əldə edilir, cəhənnəmdə əldə edilir. Xeyr, Allahdan üz çevirdiyimiz zaman sonucu ya intihara gəlib çıxır, ya psixolojik problemlərə gəlib çıxır, ya da daha fərqli problemlərlə qarşılaşırıq. Bundan da Allah Cəllə Cəlalı bütün toplumumuzu inşallah mühafizə eləsin. Amin. 124 min peyğəmbər Allah göndərir. Ümumiyyətlə, onların vəsiləri, övliyalar, ruhanilər, ilahiyyatçılar, indi də yəni nasihlər, nəsihət edənlər, xətiblər, bütün bu insanlar, insanları və səmavi kitablar hələ və yenə də hədislər və s. Bütün bunlar doğru yolu göstərir insana, amma insan qiyamət günü deyəcək ki, şeytan, mən sənə qulaq astım. Sən, hətta bağışlı sözünüzü kəsirəm. Bir də şeytan. Bir örnək daha deyim. Tabiinin dönəmində baş vermiş olan bir hadis olur. Tabiin nə deməkdir? Peyğəmbərin sallallahu aleyhi ve sellemi dünya gözü ilə görüb iman edənlərə sahabələr deyirlər. Sahabanın dönəmi deyil də sahabadan sonra gələn nəslə tabiin deyirlər. Tabiinin zamanında İslam alimlərindən birisi fikih alimi tələbələrini toparlayıb artıq dərs deyir, Qur'anı təbliğ edir. Halalları və haramları Allahdan üz çevirməməklə əlaqəli. Allahdan üz çevrilirsə hansı fəlakətlərlə qarşılaşdıqlarını
tələbələrinə İslamın gözəlliklərini, belə desək, izah eləməyə çalışır. Tələbələr içərisində zaman-zaman, bugünkü gündə də vardır, belə fərqli suallarla müəlliminə yaxınlaşan insanlar olur. Tələbə, bu da normal bir şeydir, çünki düşüncələr fərqlidir. Dərsdən sonra tələbələrdən biri həmən o İslam böyüyünə, İslam aliminə yaxınlaşır bir neçə tələbə ilə bərabər və buyurur ki, ya ustad, sizə bir sualım vardır. Deyir, buyur, övladım, nədir sualın? Deyir, əgər bugünkü gündə Allah Cəllə Cəlalı belə bir hadisə meydana gətirsəydi, Allah Rəsulü, siz dərs verdiyiniz ərəfədə, Qur'anı, İslamı insanlara təbliğ verdiyiniz ərəfədə, Allah Rəsulü və yaxud da Allah Rəsulünün göndərdiyi hər hansısa bir zat gəlib, qapını açıb, dərsə gidib, ey imam, ey ustad, siz bunu etsəz də, etməsəz də, gecəcəyiniz yer cəhənnəmdir deyə. Sizə birisi belə bir müraciətlə gələrsə, sağlam bir müraciət. Buna qarşılıq yenə də bu xidmətə davam edərsiniz, yoxsa Allahdan üz çevirib yolunuza davam edərsiniz, ticarətinizə davam edərsiniz. Və müəllimləri, həmən o dövrün alimi düşünür və belə bir cavab verir. Çox gözəl bir cavabdır. Deyir, bugünkü gündə kim gəlirsə gəlsin. Əgər dərsə, bu etdiyin xidmətlərin sənə bir faydası yoxdur. Onsuz da gedəcəyin yer cəhənnəmdir. Cəhənnəmə girəcəyimi bu an bilsəm belə, yenə də Allahdan və Rəsulundan gedəcək başqa bir yol və qapı yoxdur, deyə bu cavab verir. Ya, ümidim var, ümidimi üzməmişəm, yəni, kəsməmişəm. Cəhənnəmə, ümid başqa bir şeydir. Yəni, cəhənnəmə girəcəyim bilsəm belə, qurtuluş Allahda və Qurandadır. Yenə də bu xidmətimə davam edəcəyəm. Haramlardan çəkinib, halallara yaxınlaşacaqam. Çünki bundan başqa gediləcək bir qapı yoxdur. Və bu günkü gündə bir də özümüzə nəzər edək və çevrəmizə nəzər edək. Yaşayışımıza, dünya həyatında olan baş verən bu hadisələrə baxaraq, biz də bu cavabla bərabər bunu icra edə bilərik. Hani Qur'an-ı Kerimdə, ayət-i kerimədə nə buyurur Allah Cəllə Cəllə? Azacaq bir xeyirlə qarşılaşdığı zaman həmən qururlanarlar. Amma azacaq bir şər onları isabət etdiyi zaman həmən fəqan edərlər. Şayət asilik. Asilik edərlər. İnsanların işi qaydasında getmir. Ticarətində bir balaca axsım olunca, belə bir haqsızlığım olar, budur, budur, Allah görmürmü bunu? Bu şəkildə Allah qorusun, üsyan edir. Baxın, dünya həyatı bizlər üçün, müminlər üçün bir imtihandır. Ahirət həyatı isə müminlər üçün bir xoşbəxtlikdir. Bunun dəlili nədir? Bismillahirrahmanirrahim. Bismillah Allahın adıdır. Elə Allah ki, Ar-Rahman. Dünyada istər kafir olsun, istər mümin olsun. Hər kəsə inan və ihsan edər. Yenə elə Allah ki, Ar-Rahim. Ahirətdə isə sadəcə müminlərə ihsan edər. Mümin və müminələrə ihsan edər. Amma kafirlərə isə o ihsan yoxdur, deyə Allah Cəllə Bismillah ayəsində də onu bizlərə açıb. Bu yüzdən də Rəbbim inşallah dünya həyatında bu kimi imtihanları bütün ümmət-i Mühəmməd üçün asan bir şəkildə keçirməyi nəsib etsin. Rəbbim Amin. Ümmətimizi qorusun, Rəbbim dövlətimizi qorusun, Amin. Rəbbim millətimizi qorusun. Amin. Necə ki, baxın, bu yaşadığımız hadisə, 30 ilin üzərində idi, 30 ilə yaxın idi, işğal altında olan torpaqlarımız vardı, doğru mu? Amma biz mücadilə edirdik, səbr edirdik, dua edirdik. Allah razı olsun, cənab prezidentimiz əlindən gələni edirdi, xarici siyasətləri ilə əlaqəli olaraq. Allahın əmri və cənab prezidentimizin dəmir yumruğu sayəsində əskərlərimizin də qanı bahasına Allah şəhidlərimizi də burada bu Bəli. Vaxtdan istifadə edə şəhidlərimizə və şəhidlərimizə qani-qani rəhmət, qazilərimizə də şifalar nəsib Amin. Etsin ki, 30 illik bir səbirdən sonra, mücadilədən sonra Rəbbim bu zəfəri bizlərə nəsib elədi. Bu da böyük bir nemətdir. Hətta bugünkü günə qədər buna inanmayanlar belə var idi. O yüzdən də Rəbbim bütün ümməti Muhammədi qorusun. Bəli. Rəbbim Allahın və Rəsulünün yolunda sabit qədəm olmağı bizlərə nəsib etsin. Amin. Rəbbim bütün o şeytanın hilələrindən, vəsvəsələrindən, şeytan və şeytanlaşmış olan insanların şərrindən
bütün ümmət-i Muhammədi muhafizə eləsin. Allah razı olsun, dualarınız qəbul olsun. Təşəkkür edirəm, vaxt ayırdınız, olun, gəldiniz və gözəl söhbətlər idi, çıxış idi və zəruri bir çıxış idi. İnşallah ki, faydası olacaq. Var olun, İnşallah. Sağ olun. Sağ olun, təşəkkür. Əziz və dəyərli izləyicilər, müsəlman bacı qardaşlar, dostlar, inşallah bu proqramın faydalı olması üçün xahişimiz sizdən bu proqramı dostlarınızla paylaşın. Allah yar olsun sizə, salamat qalın.